izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Türkiye hərbiçiləri Rusiya Federasiyası ile birlikte Dağlıq Qarabağda monitoring mərkəzində bir il ərzində olacaklar. Oxu24.com'un məlumatına görə bu barədə Türkiye'nin Milli Müdafiə Nazirliyindən bildirilib. Daha əvvəl Türkiye'nin Müdafiə Naziri Hulusi Akar deyib ki, Türkiye hərbiçiləri yaxın vaxtlarda Azərbaycana yola düşəcəklər. Onun sözlərinə görə quru qoşunları hazırlığı qurtarıb. Rusiya Aerokosmik Qüvvələrinin hərbi nəqliyyat təyyarələri Dağlıq Qarabağda sülhməramlı əməliyyatların keçirildiyi bölgəyə hərbi mühəndislər texnika və avadanlıqların daşınmasını həyata keçirir. Bu barədə RIA Novosti Rusiya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilib ki, bu məqsədlə Moskva yaxınlığındakı Çikalovski aerodromundan İL-76 təyyarəsi havaya qalxıb. Hərbi mühəndislər sülhməramlı əməliyyatın keçirildiyi rayonlarda ümumi istifadə olunan yolların və sosial infrastruktur obyektlərinin təmizlənməsində iştirak edəcək. Azərbaycanda fəaliyyət göstərən xarici diplomatları buraya, Füzuli rayonuna ona görə gətirdi ki, onlar erməni vəhşiliyini, vandalizmini öz gözləri ilə görsünlər. Yeni Sabah.az xəbər verir ki, bu barədə jurnalistlərə açıqlamasında xarici diplomatlarla, hərbi attaşələrlə Füzuli rayonuna səfər edən Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev bildirib. Hikmət Acıyev qeyd edib ki, bu səfər əvvəllər mümkün deyildi. Çünki biz fiziki olaraq bura gələ bilmirdik, ermənilər burada hər şeyi darmadağın ediblər. Diplomatları buraya ona görə gətirdik ki, bu vəhşilikləri öz gözləri ilə görsünlər. Bundan əvvəl jurnalistləri də gətirmişdik, indi isə diplomatları gətirdik. Məqsədimiz ermənilərin azərbaycanlılara, Azərbaycan tarixinə, mədəniyyətinə qarşı hansı vandalizm aktlarını törətdiklərini bütün dünyaya göstərməkdir. Dağlıq Qarabağa dair saziş bağlanarkən Rusiya yalnız vasitəçi rolunu yerinə yetirib və tərəflərin sülh yolu ilə ayrılmalarına dair öhdəlik götürüb. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Rusiya 1 telekanalının efirində deyib. O vurğulayıb ki, sazişin müəllifləri 3 tərəf Rusiya, Ermənistan və Azərbaycandır. Mətnin özünə gəldikdə isə biz bunu üçlükdə edirdik. Mən, təbii ki, Prezident Əliyev və Başnazir Paşinyan. Başqa cür mümkün deyildi, çünki əslində bu iki tərəf arasında razılaşma idi, deyə Rusiya Prezidenti bildirib. Türkiyə əskəri istənilən halda Qarabağda olacaq. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın NTV kanalındakı özəl reportaj proqramında gündəmdəki mövzulara dair sualları cavablandırarkən deyib. Danışıqların ilkin mərhələsi tamamlandı. Rusiya tərəfi bizim fikirlərimizi öyrəndi. İndi onlara Kremldən lazımi göstərişlər veriləcək. Əskərlərimiz, müdafiə, xarici işlər, nazirlikləri və MİT aparır bu işləri. Qarşıdakı günlərdə əməliyyat üsulları üzərində harada və necə olacaq, kim hansı işi görəcək mövzularında müzakirələrin tamamlanmasını gözləyirik. Türkiyə əskərləri istənilən halda orada olacaqlar. Biz onsuz da oradayıq. Azərbaycanla olan çox özəl münasibətlərimizə görə hərbi təlim və əməkdaşlıq anlaşmalarımız çox əvvəldən var. Bu mənada biz onsuz da oradayıq. Qanun layihəsi də qəbul edildi. Müşahidəçi qüvvə olaraq da biz orada olmağa davam edəcəyik, deyə Kalın bildirib. Kalın Ermənistanla orta və uzun müddətli perspektivdə münasibətlərin düzəlməsinin bütün bölgə üçün müsbət olacağını
bunun ən başda Ermənistanın mənafeyinə olduğunu söyləyib. Naxçıvanla Azərbaycanı birləşdirəcək dəhlizin vacibliyini qeyd edən Kalın, dəhlizin açılmasının ən azı Qarabağın azad edilməsi qədər qiymətli olduğunu vurğulayıb. Təxminən 10 gün əvvəl Ağdaşda koronavirusa yoluxmuş imkansız bir qadının müalicəsi üçün mənə müraciət etmişdilər. Dərhal təbib rəsmilərinin biri ilə əlaqə saxladım. Söz verdi ki, elə bugün xəstəni nəzarətə götürəcək. Təbib xəstəni nəzarətə götürəndən 4 gün sonra qadın dünyasını dəyişdi. Bu sözləri mətbuata açıqlamasında Yeni Sabah.az saytının baş redaktoru Seymur Verdizadə deyib. Jurnalist bildirib ki, hazırda həmin qadının həyat yoldaşı və övladları da COVID-19 infeksiyasının daşıyıcılarıdır. Böyük bir ailə taleyin ümidinə buraxılıb. Təbibdən deyirlər ki, evdə olan koronavirus xəstələrini Səhiyyə Nazirliyi müalicə edir. Nazirlik isə ailənin vəziyyəti ilə bir dəfə də maraqlanmayıb. COVID-19-a yoluxduqları üçün evdən çıxıb dərman almalarına imkan vermirlər. Evdə oturanda da dərman vermirlər. Zavallı insanlar damın altında oturub öləcəkləri günü gözləyirlər. Seymur Verdizadə qeyd edib ki, Səhiyyə Nazirliyinin rəhbərliyi şəxsən Nazir Oktay Şirəliyev öz işində dönüş yaratmasa, Azərbaycanda koronavirus qurbanlarının sayı da daha da artacaq. Xəstəni evə qapadıb sonra da onu dərmansız, iynəsiz qoymaq hansı məntiqə sıxar? İnsanları barmağınıza sarımayın, insanların yarasını sarıyın. Əgər bunu bacarmırsınızsa, yerinizi daha bacarıqlı insanlara təhvil verin. Xəstəliyin tuğyan etdiyi bir vaxtda heç kimin cəmiyyətin əsəbləri ilə oynamağa ixtiyarı yoxdur. Ermənistanın sabiq baş naziri Qrant Baqratyan ölkənin Qarabağdakı müharibədə məğlub olmasının səbəbləri ilə bağlı ilginç açıqlama verib. Belə ki, baş nazir Nikol Paşinyanın arvadı Anna Akopyanı Qarabağ müharibəsi zamanı Cənub Korpusunun məğlubiyyətində ittiham edib. Bildirib ki, ona bu barədə general polkovnik Movses Akopyan deyib. Baqratyanın sözlərinə görə dövlətin hava hücumundan müdafiə sistemi etibarlı olmayıb. Paşinyan əleyhinə aksiyalarda iştirak edən sabiq baş nazir Ermənistan prezidenti Armen Sarkisyanın Mİ-6-nın gizli agenti olduğunu deyib. Ermənistan baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağdakı cinayət rejimin başçısı Araik Aritunyanla görüşündə çəkilən görüntü diqqət çəkib. Baku Vyes xəbər verir ki, görüşdən yayılan kadrlarda Paşinyan və Araikin başı aşağı oturması müharibənin nəticəsi kimi xarakterizə olunub. Sosial şəbəkələrin Ermənistan segmentində paylaşılan fotoya təhqir dolu sözlər yazılır. Ermənilər hər iki şəxsin Ermənistana xəyanət etdiyini bildirir. Müharibədən biabırçı məğlubiyyətlə ayrılan Paşinyan və Quldur dəstəsi minlərlə erməni gəncini qırğına verdiyi üçün Yerevanda günlərdir aksiyalar səngimir. Hazırda Ermənistanda sosial şəbəkələrdə ən çox paylaşılan görüntülər arasında olan bu şəkli təqdim edirik. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin tapşırığı ilə işğaldan azad olunmuş Şuşa şəhərinin təhlükəsizliyinin gücləndirilməsi, şəhərdə hərbi və hüquq mühafizə orqanları arasında koordinasiya işinin təşkili məqsədi ilə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general-leytenant Əli Nağıyevin cari ilin 19-20 noyabr tarixlərində Şuşa şəhərinə xidməti səfəri olmuşdur. Baku Vyes xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb.
Qeyd edilən səfər çərçivəsində xidmət rəisi, həmçinin Füzuli şəhəri və Hadrut qəsəbəsində DTX-nin yeni fəaliyyətə başlamış yerli şöbələrinin təchizat məsələləri və iş şəraiti ilə tanış olmuş, Müdafiə Nazirliyi və digər strukturların əməkdaşları ilə görüşlər keçirmiş, qarşıda duran birgə vəzifələr müzakirə olunmuşdur. Heç kimin şəxsi açıqlamaları prezident və hökumətimizlə əlaqələndirilə bilməz. Bu sözləri Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. O bildirib ki, səyahət hadisələrinə sponsor olanlarla heç vaxt bir yerdə ola bilməzlər. Nə dediyimiz, harada olduğumuz, hara getdiyimiz aydındır və istiqamətimizdə ən kiçik bir dəyişiklik yoxdur. Son zamanlarda bizimlə heç bir əlaqəsi olmayan ayrı-ayrı açıqlamaların və yeni bir alovun başladığını görürük. Heç kəsin fikirləri bizimlə əlaqələndirilə bilməz. Terror təşkilatları ilə əl-ələ, qol-qola, çiyin-çiyinə Ankaradan İstanbula gedənlərlə bir ola bilmərik. Cari ilin sentyabr ayından etibarən Ermənistanın Azərbaycana qarşı təkrar hərbi təcavüzü nəticəsində əsir düşmüş Azərbaycan əsgərlərinə münasibətdə beynəlxalq hüquq normalarının və humanitar hüquq qaydalarının kobud şəkildə pozulması, onların işgəncələrə alçaldıcı rəftara məruz qalmaları və digər faktlarla bağlı Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyeva tərəfindən 12 noyabr 2020-ci il tarixdə aidiyyatı beynəlxalq təşkilatlara müraciətlər ünvanlanıb. Ombudsman aparatının informasiya və ictimaiyyətlə əlaqələr sektorundan Bakuviyə isə bildirilib ki, müraciətdə Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan əsirlərinə qarşı törədilən qeyri-insani rəftarla bağlı faktlar əks etdirilməklə, beynəlxalq təşkilatlar tərəfindən müvafiq araşdırmanın aparılması, Azərbaycan əsirlərinə qarşı yol verilən qanunsuzluqlara son qoyulması, hərbi əsirlərin beynəlxalq hüquq normalarının tələblərinə uyğun olaraq Azərbaycana qaytarılması, o cümlədən Azərbaycan Respublikasının hərbi siyasi rəhbərliyinin insan hüquq və azadlıqlarını kobud şəkildə pozan beynəlxalq hüquq normaları ilə hərbi cinayət sayılan əməllərinə beynəlxalq hüquq məsuliyyətinin müəyyən edilməsi üçün zəruri addımların atılması tələb edilib. Göstərilənlərlə yanaşı qeyd olunmalıdır ki, Ermənistan hərbiçiləri tərəfindən əsir götürülmüş Azərbaycan əsgərləri Amin Musayev və Bayram Kərimovla bağlı məsələ ilk gündən müvəkkilin diqqət mərkəzindədir və bununla bağlı Beynəlxalq Qırmızı Xaç Komitəsinə və BMT-yə təkrar müraciət artıq hazırlanıb.